Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanın Azərbaycana hərbiçi göndərilməsi ilə bağlı parlamentə təqdim etdiyi qanun layihəsi ölkə qanunvericiliyində nəzərdə tutulan daxili prosedur məsələsidir. Qaynarı Foria Novosti Stranadan xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putinin mətbuat katibi Dmitri Peskov deyib. Qeyd edək ki, Türkiyə Azərbaycana hərbi qüvvə göndərəcək. Ölkənin prezident administrasiyası bununla bağlı qanun layihəsi hazırlayıb. Layihə Türkiyə Böyük Millət Məclisinə təqdim edilib. Layihəyə əsasən Türkiyə hərbiçiləri 1 il müddətinə Dağlıq Qarabağdakı Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzində fəaliyyət göstərəcəklər.